stop. The 2300 or 2400, and this is truly a Bu Grad raketlərinin qalıqlarıdır ki, bunların bir hissəsi də partlayıb və partlamamışdılardı. These are the remnants of the Grad missile and had damaged this way or another within these 44 days. Yaşayış evlərini bombalayıb. Bu sadə kənd vətəndaşının, yəni özü sənətkar olan kənd vətəndaşının evinə düşən mən bilirəm. No military unit or infrastructure is available in the area. This is exactly Ermenistan silahlı kuvvetlerinin bu müddet ərzində. This is exactly the IDP settlement that I was referring to in our previous location.